Sizi fizika dərsində salamlayıram. Təbiətdə müşahidə etdiyimiz mexaniki hərəkətlərin əksəriyyəti bərabər sürətli deyil, dəyişən sürətlidir. Yəni, sürət zaman keçdikcə dəyişir. Belə hərəkətlər sürətin dəyişmə xarakterinə görə bir-birindən fərqlənir. Yəni, bu nə deməkdir? Təsəvvür edək ki, avtomobil sükunət vəziyyətindən hərəkətə başlayır və biz bir raketlə təsəvvür edək ki, o da hərəkətə başlayır. Eyni zaman müddətində raketin aldığı sürət avtomobilin aldığı sürətdən çox olacaq. Yəni, raketin sürəti daha çox dəyişəcək. Sürətin dəyişmə yeyinliyi fərqli olacaq. Dəyişən sürətli hərəkətləri öyrənmək, daha yaxşı anlamaq üçün sürətin vahid zamanda dəyişməsini xarakteriz edən yeni bir fiziki kəmiyyət daxil edilir. Bu kəmiyyət təzil adlanır. Bizim bugünkü mövzumuz təzil haqdadır. Təzil nədir? Sürət dəyişməsinin bu dəyişməyə sərf olunan zamana nisbətinə təzil deyilir. Təzil kiçik A hərfi ilə işarə olunur. Vektorial fiziki kəmiyyətdir, ona görə hərfin üzərindən ox qoyulur. A bərabərdir V vektoru çıxaq V0 vektoru bölək T. Bərabərdir delta V vektoru bölək T. Burada delta V sürət dəyişməsidir. Bilirik ki, hər hansı fiziki kəmiyyətin dəyişməsini tapanda onun son qiymətindən başlanğıc qiymətini çıxmalıyıq. Burada yəni V0 başlanğıc sürətdir, V son sürətdir, delta V qeyd etdiyimiz kimi sürət dəyişməsidir, T isə sürət dəyişməsinə sərf olunan zamandır. Təzil vahidi 1 metr bölək saniyə kvadratıdır. Haradan aldıq? Düsturumuza diqqət etsək, A bərabərdir, yenidən təkrarlayıram, delta V bölək T. Delta V-nin vahidi metr bölək saniyədir, zamanın vahidi saniyədir. Metr bölək saniyəni saniyə böldükdə metr bölək saniyə kvadratı alınır. Təzil akselerometr adlanan cihazla ölçülür. Trayektoriyası düz xətt olub, istənilən bərabər zaman fasilələrində sürətini eyni qədər dəyişən hərəkət düz xətli bərabər təzilli hərəkət adlanır. Yəni bu hərəkətdə təzil vektoru sabit qalır. Təzil vektoru sabit qalır dedikdə nə nəzərdə tuturuq? Vektorial kəmiyyətin bilirik ki, həm ədədi qiyməti var, həm istiqaməti var. Yəni, düz xətli bərabər təcilli hərəkətdə təcil həm istiqamətcə, həm də qiymətcə sabit qalır. Düz xətli bərabər təcilli hərəkətin iki növü var. Bərabər yeyinləşən hərəkət, bərabər yavaşlayan hərəkət. Bərabər yeyinləşən hərəkətdə sürət zaman keçdikcə artır. Yəni, siz sol tərəfdəki görüntüdə bərabər yeyinləşən hərəkətin təsvirini görürsünüz. V böyükdür, V0, yəni zaman keçdikcə sürət artır və bərabər yeyinləşən hərəkətdə təzil vektoru sürət vektoru ilə eyni istiqamətdə olur. Baxın, sürət vektorları da sağadır, başlanğıc sürət, son sürət, təzil vektoru da sağa doğru yönəlir. Amma sağ tərəfdəki görüntüyə diqqət etsək, burada bərabər yavaşlayan hərəkət təsvir olunur. Bərabər yavaşlayan hərəkətdə sürət zaman keçdikcə azalır. V kiçikdir, V0 və təzil vektoru sürət vektorunun əksinə yönəlib. Baxırıq ki, sürət vektoru sağa yönəlib, təzil vektoru isə sola doğru yönəlib. Əgər biz bərabər yeyinləşən və bərabər yavaşlayan hərəkətləri qrafik olaraq təsvir etsək, yəni sürətin zamandan asılıq qrafiklərini çəksək, onda bərabər yeyinləşən hərəkətin sürəti zaman keçdikcə artdığı üçün V oxunda müəyyən bir nöqtədən, yəni başlanğıc sürətə uyğun nöqtədən başlayaraq, qrafik yuxarıya doğru meyil edəcək. Amma bərabər yavaşlayan hərəkətdə isə V0-dan başlayaraq aşağıya doğru meyil edəcək. Yəni, sürət zaman keçdikcə azalacaq. Əgər biz bərabər təzili hərəkətdə təzilin qiymətini biliriksə, başlanğıc sürəti biliriksə, onda istənilən tez zaman anında sürətin modulunu hesablaya bilərik. Sürətin modulunu V bərabərdir V0 üzərinə gələk AT kimi bərabər yeyinləşən hərəkətdə istifadə edəcəyik. Amma bərabər yavaşlayan hərəkətdə isə sürətin modulunu V bərabərdir V0 çıxaq AT düsturundan istifadə etməklə hesablaya bilərik. Mexaniki hərəkətlərdən yalnız düz xətli bərabər sürətli hərəkətdə təzil sıfırdır. Çünki təzil olması üçün sürət ya qiymətcə dəyişməlidir, ya istiqamətcə dəyişməlidir və ya hər ikisi dəyişməlidir. Bu hallarda təcil yaranır.
Amma düz xətli bərabər sürətli hərəkətdə V vektoru sabit olduğu üçün, yəni sürət həm ədədi qiymətcə, həm də istiqamətcə sabit qaldığı üçün təcil yaranmır. Belə hərəkət təcilsiz hərəkətdir. Onda biz deyə bilərik ki, sürəti modulca artan, azalan düz xətli hərəkətlər və bütün əyri xətli hərəkətlər təcilli hərəkətlərdir. Çünki əyri xətli hərəkətlərdə sürətin modulu sabit qalsa belə, istiqaməti nöqtədən nöqtəyə keçdikcə dəyişdiyi üçün onda sürət vektoru dəyişir və təcil yaranır. Deməli, mexaniki hərəkətləri bu cür 3 qrupa bölə bilərik. Birinci, düz xətli bərabər sürətli hərəkət. Qeyd etdiyimiz kimi, sürət sabitdir və təcil sıfıra bərabərdir. A-nın T-dən asılılıq qrafiki T oxunun üzərində olan düz xətt olacaq. Düz xətli bərabər təcilli hərəkətdə təcil sabitdir. Qrafik formasında bunu sağ tərəfdəki görüntüyə baxaraq görə bilərsiniz. A-nın T-dən asılılığı təcilin qiymətinə uyğun nöqtədən başlayaraq zaman oxuna paralel düz xətt olacaq. Dəyişən təcilli hərəkətlər də var. Dəyişən təcilli hərəkətlərdə təcil sabit qalmır, arta bilər, azala bilər. Biz əvvəlki mövzuda, yəni düz xətli bərabər sürətli hərəkət mövzusunda və yaxud dəyişən sürətli hərəkət mövzusunda sürət zaman qrafikinə görə gedilən yolu tapmaq üçün qeyd etmişdik ki, qrafiklə zaman ox arasında qalan fiqurun sahəsini tapmalıyıq. Burada da həmin yanaşmanı edək. Bizə sürətin zamandan asılılıq qrafiki verilib. Qrafika baxanda görürük ki, başlanan sürət sıfırdır. Yəni cisim sükunət vəziyyətindən bərabər yeyinləşən hərəkətə başlayıb. Onda biz tez zaman müddətində cismin getdiyi yolu tapmaq üçün qrafiklə zaman ox arasında qalan fiqurun bu şəkildə həmin fiqur düzbucaqlı üst bucaqdır. Düzbucaqlı üst bucağın sahəsini tapmalıyıq. Və düzbucaqlı üst bucağın sahəsi katetləri hasilinin yarısı olduğu üçün L bərabərdir V vuraq T bölək 2 olacaq. Çünki katetlərdən biri T-dir, digəri isə V-yə bərabərdir. Bərabər yavaşlayan hərəkətdə də eyni qayda ilə gedilən yolu tapa bilərik. Burada da sürət müəyyən bir V0 qiymətdən başlayaraq azalıb və tez zaman müddətinin sonunda cisim dayanıb, sürət 0 olub. Qrafiklə zaman ox arasında qalan fiqur burada da düzbucaqlı üst bucaqdır və L bərabərdir V0 vuraq T bölək 2 düsturu ilə düzbucaqlı üst bucağın sahəsini tapırıq və bu sahə gedilən yola bərabərdir. Beləliklə, əziz şagirdlər, biz bugün təcil mövzusu haqqında, bərabər təcilli hərəkət haqqında və onun növləri haqqında danışdıq. Sağ olun, növbəti dərslərdə görüşənədək.